Akşam saat 13'de bizim gözel gözecek oğlu babamız dünyaya geldi. İlk evladımızdı. Atası bu saat təyyarədədir, Moskvadan uçur. Bilmirəm uçurmu yoxsa bilet alıb mı, hə? Uşağa baxanda atası yadıma düşdü. Düz atasının kopyası, necə oxşur. Allah saxlasın. Ay, müşkudan. Sənə də halal olsun. Doğuşa müdaxilə etmirik, etmək olmaz. Nə qədər müdaxilə az edərsən, o qədər travmasız olar, hə? Günay xanım. Neçə illərin maması Günay xanım. Travmasız falan uşağımızı dünyaya gətirdi, yoxlam bəbəmizi. Bir də bir səhər göstərir, maşallah, maşallah. Bax, bax, bax. İsrafilin kopyası. İsrafilin kopyası.